Əziz izləyicilər, dünyada və Azərbaycanda baş verən ən son məlumatlardan xəbərdar olmaq üçün kanala abunə olub video haqqında fikirlərinizi bildirməyi unutmayın. Əvvəlcə onu qeyd edək ki, Ermənistan mətbuatının yaydığı məlumata görə gömrüdə yerləşən Rusiya 102-ci hərbi bazasının qüvvələri daimi yerlərindən çıxarılır. Səbəbi bugün Türkiyədə Şirak bölgəsi ilə həmsərhəd Qars bölgəsində başlayan Türkiyə-Azərbaycan ortaq qış 2021 hərbi təlimin göstərilir. Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Hakyevyan və qızları Avuşa qaçıb həmin görüntüləri təqdim edirik.